Bərdədə 23 yaşlı oğlan dəm qazından zəhərlənərək ölüb. Hadisə rayonun Kələntərli kəndində baş verib. Belə ki, 23 yaşlı kənd sakini İskəndərov Elməddin İskəndəroğlu gecə qaz sobasını yanılı qoyaraq yatıb. Nəticədə o, boğularaq dünyasını dəyişib. Onun cansız bədəni ailə üzvləri tərəfindən yataq otağında tapılıb. Hadisə yerinə hüquq mühafizə orqanları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Qeyd edək ki, Elməddin İskəndərov ailəli olub, bir qız övladı var. Elvin Qudrətov, Loğman İsmayılov, Dünya TV.